Salam, kanalıma hoş geldiniz. Mən bugün qeyri-adi bir yemək bişirdim. İspanaqlı dən dolması. Bunun reseptini əziz izləyicilərimlə paylaşmaq istədim. Əgər sizin üçün maraqlıdırsa, mənimlə qalın. 5 dəstə ispanağın böyük yarpaqlarını ayırıb, saplarını kəsdim, bir qaba yığdım. Kiçik yarpaqlarını isə başqa bir qaba yığdım. Çünki onu israf etməyəcəm. Başqa növdə yemək hazırlayacağım. Gördüyünüz kimi. Böyük yarpaqları suyun altında, axar suyun altında bir-bir hər iki üzünü tərtəmiz yuyub bir aş süzənə yığıram. Dəyərli izləyicilərim, öncədən sizlərdən xahiş edirəm, kanalıma dəstək olasınız, like atmağı, abunə olmağı unutmayın. Bütün böyük yarpaqları yuyub aş üzərinə yığdım. Bir stəkan düyünü suda bişirib qaba əlavə etdim. Quru halda, yəni bütün suyu qurumalıdır. Bir çay qaşığı şirin qırmızı biber, bir çay qaşığı kimyon, yarım çay qaşığı sarı kök əlavə etdim və bolluca göyərtilərdən yuyub doğrayıb əlavə etdim. Duz, qara istiot, zövqə görə keşniş, şüt, göy soğan, yəni göyərtisi nə qədər bol olsa bir o qədər yaxşıdır. 3 ədəd soğanı rəndələyib düyünün içərisinə əlavə etdim. Yaxşı-yaxşı qarışdırıram. Kərəyağı, ərinmiş kərəyağı əlavə etdim. Mən ərzaqların miqdarını açıqlamada sizlər üçün qeyd edəcəm. İndi içliyi dolma bükməyə başlayıram. Yarpağın içərisinə bir çay qaşığı içlikdən qoyub, necə yarpaq dolması necə büküksə o cür bükürəm. Uzun sov şəkildə bükürəm. Budur dəyərli izləyicilərim, kənarlarını içəri qatlayaraq dolmaları bükürəm. Yenə birini sizə göstərirəm. Bu şəkildə büküb sonradan da kənarlarını içəri parmağınızla içəri edə bilərsiniz. Budur, dolmaları büktüm, hazırdır. Üzərinə limon dilimləri düzürəm. Yarım stəkan su əlavə edirəm. Nəzərinizə çatdırım ki, bu dolmanı çox qaynatmaq lazım deyir. Parlaq olsun deyə üzərinə biraz bitki yağı əlavə etdim və ocağa qoydum. Uzağı 15 dəqiqəyə dolma hazır olur. Çünki düyü də bişmiş şəkildədir, ispanaq da tez bişir. Dəyərli izləyicilərim, dolma hazırdır. Kəsib sizlər üçün göstərirəm. İnanın, çox ləzzətlidir. Siz də bişirin, yeyin. O zaman dadını görəcəksiniz. Əgər bəyəndinizsə, mənə dəstək olmağı unutmayın.